istəyərdim ki, məmurlar yerlərdə qanunlara daha yaxşı riayət eləsinlər. Çoxlu iş yerləri açardım, zavodlar, fabriklər. İşsiz istəməzdim, bir insan işsiz qalsa. Mən hüquq mühafizə sistemini dəyişdirərdim. Onu rüşvətdən, qohumbazlıq, yerlibazlıq, dostbazlıq sindromundan azad eləyərdim. Səhiyyə qulluğunu dəyişdirərdim. Heç bir şeyi dəyişmək lazım deyil. İnsanların həyat tərzinin yaxşılaşdırılması. Ölkə prezidentinin verdiyi sərəncamlar, qanunlar kağız üzərində qalmasında məmurlar onu icra eləsin. Ölkədə bir şeyi dəyişdirmək ixtiyarınız olsa, nəyi dəyişdirərdiniz? Ölkəmizdə demokratiya var, azadlıq var, söz azadlığı var, istədiyin kimi yaşaya bilirsən. Əhalinin böyük əksəriyyəti işləyir, az qismi də işsizlər var. Dəyişməyə nə dəyişəsəm, Allah şükür, bolluq. Baxırsınız, bayram münasibəti ilə, ümumiyyətlə oldu olmadı, hər şey var. Hər şey gözəl. Yəni, mən özüm ziyalıyam deyin, düşünərəkdən deyirəm. Bir də var ki, elə belə sadə bir insan kimi deyəsən. Mən onu düşünərəkdən deyirəm ki, yəni yaxşılıqdır, gözəllik təminəmanlıqdır. Heç nəyi dəyişmərəm. İstəyərdim ki, məmurlar yerlərdə qanunlara daha yaxşı riayət eləsinlər. Ölkədə bir şeyi dəyişdirmək istədim. Nəyi dəyişdirmək istədim? İnsanların bir-birinə münasibətləri, insanların həyat tərzinin yaxşılaşdırılması. Ümumi olaraq, o sualın çox geniş əhatəli bir sualdır. Ona cavab vermək o şaxələri var. Mən bilmirəm, mənim nöqteyi nəzərimdə bir-birinə, ölkədə insanların bir-birinə münasibətini, bir də insanların həyat tərzi. İnsanların nə qədər həyat tərzi yaxşı olarsa, bir qədər ölkədə də sabitlik, əminamanlıq, insanların bir-birinə qarşı münasibətləri də yaxşı olar. Ən əsası odur ki, o həyat tərzini dəyişmək. Yəni, insan kapitalını hər şeydən üstün tutmaq. Yəni, onların sosial-iqtisadi inkişaf tərzlərini dəyişmək. Heç bir şeyi dəyişmək lazım deyil. Hər şeyin qaydasındadır, hər şey qaydası ilə gedir. Heç nəyə dəyişdirmək? Xeyr, indiyənə qədər görmədiniz işlər var yaxşı tərəfə. Aqropromlar var, təsərrüfat obyektləri var. Nə istəyirsiniz? Bundan artıq nə olmalıdır ki? Can sağlığı, əsr can sağlığı. Çoxlu iş yerləri açardım, zavodlar, fabriklər. İşsiz istəməzdim bir insan işsiz qalsa. Onda narkomaniya da azalacaq, əxlaqsızlıq da azalacaq. Necə sovet dövründə bir gün işsiz olanda gəlib insanları qapıdan, evdən çıxardıb deyirdilər ki, niyə işləmirsən? Birinci növbədə o. Bir də uşaqların elminə daha çox üstünlük verərdim. Məktəblərdə tədrisin səviyyəsi sıfırdır. Ümumiyyətlə, bugünkü gəncliyin sabahı heç məni qanə eləmir. Şəxsən mənim adı bir insan kimi, ana kimi o mənim fikrimdir ki, indiki gəncliyin səviyyəsi hamısını deməzdim, amma mariflənmə çox zəifdir. Mən hüquq mühafizə sistemini dəyişdirərdim. Onu rüşvətdən, qohumbazlıq, yerlibazlıq, dostbazlıq sindromundan azad eləyərdim. Ki, həqiqi olsun da, gerçək hüquq mühafizə olsun. Tutmaq lazımdır, tutsun. Tutmamaq lazımdır, tutmasın. Sifarişlə heç nə olmasın. Kimin pulu var, gəlib, nə adamı yolda vurub, pulundan qanını batırmasın. Çünki bu bizim ən yaralı yerimizdir. Birincisi, insanların həyata münasibətini dəyişdirərdim. İkinci, təhsilə münasibəti dəyişdirərdim. Təhsilimiz vaxtı ilə yüksək olan indi düşüb aşağı səviyyə, elm səviyyəsində aşağı düşüb, bunlara mən fikir verirdim. Bir də səhiyyə qulluğunu dəyişdirərdim. Ölkənin daxilində yaşayan elə insanlardır, ölkəni idarə edən insanlardır, xalqdır. Kimsə nəyəsə dəyişdirsə, elə o ölkənin içində dəyişdirsə, elə özü də bilsin. İnsanlar dəyişdirir. Məsələn, ölkə daxili biri bir şey dəyişdirir, kiminsə xəbəri olmaya bilər. Kimsə, məsələn, sonra məlumat almaya bilər. Amma istərsində, yəni ölkənin daxilində dəyişdirir.
Ölkədə korrupsiyanı mən dəyişdirə bilsəydik, çox gözəl olardı, demokratik devlət olardı. Korrupsiya baş alıb gedir qızım. Mən birinci növbədə bunu deyirəm. Heç kəsin ixtiyarı yoxdur ki, ölkədə nəyisə dəyişdirsin. Amma birinci növbədə çalışardım ki, bütün qanunlar yerisin. Yəni, ölkədə, deyək ki, ölkə prezidentinin verdiyi sərəncamlar, qanunlar kağız üzərində qalmasın da, məmurlar onu icra eləsin. Buna çalışardım. Çox